Bu ilin ilk 3 ayı ərzində 17 sahə baytarlıq məntəqəsi vasitəsilə Salyan rayon baytarlıq idarəsi tərəfindən rayonun 52 kəndində saxlanılan 54.000 baş iri buynuzlu, 1245 baş tək dırnaqlı heyvanda qara yara, 4765 baş iri buynuzlu heyvanda dabaq, 5000 baş sahibli itdə quduzluq, 475.980 baş körpə cüzədə Newcastle xəstəliklərinə qarşı peyvəndləmə tədbirləri aparılıb. Həssas heyvanlar arasında bursilyoz xəstəliyini aşkar etmək, xəstəliyin yayılmasının qarşısını almaq məqsədi ilə 1188 baş iri buynuzlu heyvanlardan qan nümunəsi alınaraq seroloji müayinə edilib. Bununla yanaşı, 1250 baş iri buynuzlu heyvan vərəmə və 376 baş tək dırnaqlı heyvan mangoya görə diagnostika müayinələrinə cəlb olunub. Eləcə də, iri buynuzlu və xırda buynuzlu heyvanlarda parazitlərə qarşı baytarlıq sanitariya tədbirlər aparılarak 2800 kvadrat metr sahədə dezinfeksiya işi görülüb. Deməli 2020-ci ilin yanvar ayından bugünkü günə qədər 54.000 baş iri buynuzlu heyvanlarda qara yara xəstəliyinə qarşı, 800 baş tək dırnaqlı heyvanlarda qara yara xəstəliyinə qarşı peyvəndləmə işləri aparılmışdır. Hal-hazırda qara yara xəstəliyinə qarşı peyvəndləmə işləri davam etdirilir. Eyni zamanda itlərdə quduzluq xəstəliyinə qarşı 5000 başda peyvəndləmə işləri aparılmışdır. Mart ayında isə deməli iri buynuzlu heyvanlarda brusilyoz xəstəliyinə qarşı ŞTAM19 vaksini ilə göz damcısı formasında peyvəndləmə işləri aparılmışdır. Hal-hazırda peyvəndləmə işləri davam edilir. Gördüyünüz kimi baytarlarımız, rayonumuzun baytarları tərəfindən tədbirlər həyata keçirilir. Brusilyoz qarayaraya qarşı müəyyən tədbirlər həyata keçirildi. Mən rayonumuzun baytarlara, kənd baytarımıza, əhliman doktora özlərinin təşəkkürümü bildirirəm. Çünki vaxtı-vaxtında müayinələrini eləyir, həm vaxt çağırsaq da gəlib öz tövsiyələrini bizə verir və müayinələrini aparır. Salyan rayon baytarlıq idarəsindən bildirildi ki, aidiyyatı kənd əhalimizin nəzərinə çatdırırıq ki, hər hansı bir xəstəliklərə qarşı, hansı bir çatışmazlıqlarda üzləşərlərsə, baytarlıq idarəsinə xahiş edirik vaxtında məlumat versinlər və dərhal həkim briqadamız tərəfindən lazımi tədbirlər görüləcək. Rayonumuzda epizodik durum sabitdir, marifləndirmə işləri aparılır, vaxtlı-vaxtında tədbirlərin aparılması və bütün vətəndaşlara bildirişlər paylanılıb, dövlət səviyyəsində görülən vaksinasiya işləri ilə hamı tam təlimatlandırılıb. İdarə eyni zamanda bütün məntəqələr baytarlıq preparatları, lazımi ləvazimat və avadanlıqlarla təmin edilib.